Əlbəttə ki, ilk tur futbolçular üçün olduğu kimi hakimlər üçün də ilk turdur, başlanğıcıdır, yeni mövsümün başlanğıcıdır və bu start fili səsləndi. Ondan öncə artıq İsa Süleyman və Ayxan Süleymanlı zərədələnmişdilər. İlk cəhd Sumqayıtdan zərbə Rəhim Sadıqovdan yaxın küncə qeyrdəyə qalınmıran son toxunuş. Malumudlu dərhal hücumla başladı oyuna Sumqayıt, Roy Kehat çox ağıllı oynadı, dabanla saxladı topu burada. Hava ötürməsi, Rəhimin başlı zərbəsi və Rogerio kəpəzi qoldan xilas edir. İkinci dəqiqədə mükəmməl seyf. Təhlükəli zərbə indirmə imkanı tapdı. Gehat, Rəhim Sadıqov, Rəhim yerli oynadı. Vujnovic, Səbuhi və 1-0! Səbuhi Abdullazadə bu mövsüm elə ki, Sumqayıtın bütün... Gəlin izləyək, elə izləyə-izləyə. Təhlil edək, Roy Gehat. Rəhim Sadıqov özünü təklif etdi, yerli ötürmə verdi, Vujnovic topa çata bilməsə də onu bıraxdı və Səbuhu Abdullazadə qarşısalınmaz zərbə indirdi qapının düz 9-luğuna. Gözəl qol izlədik, həqiqətən də Sumqayıt futbolçuların ifasında məncə və ola bilər, o zaman artıq kəpəz aktivləşə bilər, amma hələ ki Sumqayıt futbolçuları yorulmaq bilmir. Rəhim Sadıqov, Rəhim və Rogerio son olaraq Villaverdense klubunda çıxış edib. Çıxarır Rəhim Sadıqov, yerli ötürmə qapı önünə Xvalko mövqeyini tutmuşlar artıq. Səbuh Abdullazadə qayıdan topda birincidir. Mərkəz oynadı Medeiros, tək toxunuş və Vujnovic zərbə indirmə imkanı tapmır. Top meydan tərk edir, hakimin qərarı nədir? Korner. Baxırıq təkrara, Medeirosun çox gözəl ötürməsi, Vujnovic tamamilə sərbəst. Durmuşdu burada cərimə meydançasının daxilində, hər hansı müqavimət görmürdü və Ümid Səmədov topu oynadı. Bəli, bu rakursdan elə göründü Ümid Səmədovun. Bax, burada daha aydın görünəcək Ümid Səmədovun toxunuşu. Əgər var idisə, Ümiddən müdafiənin arxasına göndərilən top Karima Elkoça. Elkoça ayaq saxladı, Aslan Endiyayev və Mehdi Cənnətovun seyvi. İlk seyv 36-cı dəqiqədə Mehdi. Qapı qarşısına göndərilən top. Toxunan olmadı ona, Viktor Braga'dan zərbə, çox təhlükəli idi, top toru üstdən sirkələdi. Hesabı bərabərləşdirməyə çox yaxın oldu. Bram etdi, önündə Trezor Mossi, Elkoçadan qapı önünə, Mehdi Cənnətov çıxışda səhvə yol verdi. Əli Səmədov sağ cinah oynadı, Ehtiram Şahverdiyevin zərbəsi, rikoşet və top qapıdan yan keçir. Mehdi Cənnətov çətinliklə də olsa bu topun hərəkətinin qarşısını ala bildi. Nə bəxtindən ona dəyən top. Braga'dan qapı qarşısına. Havada. Asıldı qaldı sanki. Rokehat uzaqdan zərbə. Karim Elkoça. Bu zərbəni. Hücum açıxır Sumqayıt. Rəhim Sadıqov sol cünahda önü boş dirələmə imkanı var. Rəhim Sadıqov önündə ilkin qırtımov. Rəhim Sadıqov. Və 2-0. Sumqayıt üstünlüyünü artırır 71-ci dəqiqədə Rəhim Sadıqov. Təbrikləri qəbul edir Rəhim Sadıqov. Həla ötürmək izlədik burada hesabı alan ifasında Sadıqov istiqamətində və məhz Xvalko edən top. Artıq kəpəzin qapçısı Rogerio Santos üçün 2022-23-cü illər mövsümün sonuncu turunda. Uzaqdan zərbə, Mehdi Cənnətov iki cəhətdən topu ələ keçirdi Mahir Həsənov. Sağ cinahdan ötürmə mərkəzə, zərbə imkanı var, zərbə və Rogerio. Bəs Əmisli Premier Ligasında Turan Tovuzla oyun gözləyir, Kəpəz isə Qarabağla qarşılaşacaq. İlk turda isə Sumqayıt Kəpəzi 2-0 hesabı ilə məğlub edir. İlk hissədə Səbuhi Abdullazadə hesabı açdı 16-cı dəqiqədə. İkinci hissədə Rəhim Sadıqov 71-ci dəqiqədə oyunda son nöqtəni qoydu.